Hər vaxtınız xeyir olsun. Mən bu gün hazırladığım gənc bir xanım üçün belə bir gözəl tortu sizlərlə də çəkib paylaşmaq istədim. İnanıram ki, bu videomu da çox sevərək izləyəcəksiniz. Yazdığınız şərhlərdən gördüm ki, mənim üçün çox tərləxibsiz. Odur ki, sizə video çəkib paylaşmağa özümə borc bildim. İndi isə keçək tortumuzun hazırlanmasına. Tort axşamdan yığmışam. Tamla tortun tərkibə rafa yolladıb. 18 diametr olan formada biskvitlər hazırlanıb. Tortun hündürlüyü 12 sm-dir. Çəkisi 2 kilo, 2 kilo 200-dür. Tortu soyucudan çıxarıb kənarlarını boşaldıb üzərinə qanaşlayıram. Qanaşın resepti də kanalımda var. Daxil olub izləyə bilərsiniz. Soyuq tortun üzerinə çəkəcəyin. qanaş çəkəcəyins. Qanaş bəlkə xırda biskvit kənə örtülür. Çoxul çoxul yerlər dolub üzərinə krem çəkərkən rahat çəkilir. Heç bir problem yaranmır. Hər bir tərəfən qanaş çəkib soyuducuya qoyaraq tam bərliklikdən sonra ən azı Kanaşı çəkdikdən sonra toz soyuducuda yarım saat 40 dəqiqə boyunca qalmalıdır ki, üzərinə rahat işləmək olsun. İndi isə üz qat kremini çəkirəm. Üz qat kremi qaymaqlı kremdir. 200 millilik qaymaqdan istifadə etmişəm. Əvvəlcə spatula ilə hər bir tərəfinə krem çəkirəm. Sonra isə şpatel ilə hamarlayıram. Boş qalan yerləri də yenidən krem doldururam. Əgər sizə belə rahatdelsə, şirinliy torbasına da krem doldurup tortun kənarlarına vura bilərsiz. Hər bir tərəfinə krem çəkildi, gördüyünüz kimi. Sonra isə hamarlayıram. Artıq 2 dəfədə Dörtün hər bir tərəfi ideal bir formada olur. Budur. Dörtün hər tərəfi demək olar ki, artıq ki ideal formadadır. heç bir problemi yoxdur. Üzerinde çarxı kremi yığılıb. İnşallah. Yeniyeni -yeni videolarla sizləri də sevindirərəm. Hər gün söz vermirəm, çünki ruhum o ruh deyil, xanımlar. Vaxt tapdığıca, zaman tapdığıca çalışaram ki, videolar çəkim, paylaşım. Sonra isə foto printdən çıxartdığım belə bir şəkli şəkər xəmin üzərinə əvvəldən yapışdırmışdım. Onu tortun üzərinə yerləşdirirəm. Çağarım sual verici bu şəkillər yeməlidir? Bəli xanımlar, yeməlidir uşaqlar. Sonra isə qara şəkər xəmirini 2 mm qalınlığında yayıram, 2 sm də kəsib bu cür ovalan formasında tortun kənarlarına nətək forması salıram. Bir az nəmələşdirirəm şəkər xəmirini, yenidən üzərindən bir qat da gəlirəm. Sonra isə ikinci qalanın üzərinə qızılı kondrin çəkirəm. Yəni də gözəl və maraqlı görsənsə. İnanıram ki, bu videomu da sevərək izləyəcəksiniz. yenidən üzərindən qara şəkər xəmri boyuram. Biraz da görkəmini gözəlləşdirmək üçün. 2 balan loqədə də gözəl görsəmiz. belə bir gözəl nəticə var. üzərinə yenidən bir ədəd də balan qoyuruq və onu da qızılı kondurla rənglədikdən sonra və qara daha gözəl, daha maraqlı görsəndi. Sonra isə gülləri taxıram. fülləri taxandan sonra biraz da gözəlləşdi. Birçı ədəddə çəpənə yapışdırdım. Biraz da maraqlı olsun deyə. Sonra tortun kənarlarına müştərinin ürək sözlərini yapışdırıram. Budur gözünüzün qarşısında belə bir gözəl tort hazırlandı. İnanıram ki, siz də baxıb zövq alıb və dəstəyinizi əsəgəmayacaqsınız. Əvvəlcədən baxan hər kəsə təşəkkür edirəm. Yeni videolarda görüşənə qədər Allah'a əmanət olun. Hələlik